Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ukrayna ordusu Nikolayev vilayətində bir kəndi Rusiya hərbiçilərindən azad edib. Oxu24.com Unyana istinadən xəbər verir ki, bu barədə Ukrayna Daxili İşlər Nazirinin müşaviri Anton Geraşenko özünün Telegram kanalında bildirib. Əskərlərimiz düşməni cinahlardan mühasirəyə alıb və təmizləmə əməliyyatı həyata keçirib. Nəticədə işğalçılar itki verib. Ukrayna Silahlı Qüvvələrinin əskərləri, hərbi qənimətlər, texnika, silah və sənədləri ələ keçiriblər, o deyib. Rusiya ordusunun itkiləri hələ dəqiqləşdirilməyib. Dəhşət eləyi görüntülər. Məhv edilmiş Rus əskərləri kütləvi halda görün harada bastırılır.